Taran Hanım, ben bunun ikisi de kendi Sartor okudu. Pis deyil, yaxşı da. İndi mən istəyirəm ki, Ceyhun Gədəbəyli düzəsində də bir layihə rəhbəri ki, mən istəyirəm ki, Kicəbənddə o gəlsin, bir daha baş tatil oxusun, oxumaqla. Əsl Gədəbəy sartı. Əsl Gədəbəy sartı oxusun. Görün Gədəbəy sartı necə olur. Yaşasın Mert'im.